Deməli, tamaşaçılarımız, ənənə boğçası efirdədir. Ənənə boğçası bu dəfə Cəlilabada gəlib. Cəlilabadda olmuşuq bir dəfə. Bu dəfə Cəlilabadın başqa bir kəndinə gələcəyik. Deyilənə görə o kənddə maraqlı adət, ənənələr günümüzün bugününə də qədər gəlib çıxıb. Gedək görək, çəkək, sizə də göstərək, özümüz də görək ki, Cəlilabadda hansı toy və adət, ənənələr var. Getdik. Gedək. Gəldik, çatdıq Cəlilabadın Üçtəpə kəndinə. Bugün oğlan toydu, artıq hazırlıq işləri başlanılıb. Bu elədilər sizə, yoxsa qaçdınız? Yox, qaçdım. O məni oğurladı. Vermədilər, mən də onu götürdüm. Qaçaq nəbi kimi atla qaçırtmışam. Əvvəlcə suyu dağılır, boş qap sındırılır otağına girmədən öncə. Salam ey tamaşaçılarımız, ənənə boğçası efirdədir, oraya yox, oraya yox, bu yana, bu tərəfə. Gəldik, çatdıq Cəlilabadın Üçtəpə kəndinə. Bugün oğlan toydu, artıq hazırlıq işləri başlanılıb. Mağar qurulub, maşın bəzədilib, xanımlar süfrəni bəziyirlər. Bu da bizim Cəlilabadın möhtəşəm operatoru. Salam, çox sağ olun. Salamlar, necəsiz? Sağ olun, çox sağ olun. Həmişə toylara gələsiniz, sağ olun. Siz bu evi nəyə vursunuz? Sizi bu yana çöndərin görək. Anası. Bəyimizin anası. Hə? Bəli. Necə sana? Yaxşıyam, sağ ol. Evin ilk toydu? Yox, axırıncı toyu. Neçə uşağınız var? 4 dənə. 4 oğlan? Xeyr, 3-ü qızdı, gəlin köçüblər. Hə. Bir dənə oğlum qalıq. Qızlar ara köçüddü? Kəndə. Elə bu kəndə? Bəli. Üçtəpəyə? Bəli. Onlara verdi? Xeyr, hamısı kənar adamlara. Bəs qızı, oğlunuza gəlini haradan gətirdi? Həmsi qızını alıb. Oğlum. Sevibilər bizləri, yoxsa bəli. Siz məsləhət görürsünüz? Bəli, həm sevibilər, həm də biz məsləhət görmüşük. İndi neynirlər orada? Heç nə. Yəqin ki, yaxşı olar da. İnşallah. Gəlin ceyiz gətirib. Bəli. Yaxşı verib ceyiz. Verib də öz... Elə bilə. Yaxşı, yox, elə belə deyir, yaxşıdır da. Xoşuza gəldi. Gəldi. Baxaq. Baxaq. Buyurun. Salamlar, necəsiz, nənə? Yaxşı, siz necəsiz? Qoy bir nənə ilə də salamlar. Ana bəyə görən kimi deyir ki, sandığım yoxdur, qədim əşyalarım yoxdur, o vardı mənə soruşmuyor. Yox, yox, yox. Yox niyə yoxdur bəl? Sandığı niyə yoxdur? Cəlilabadda vermirlər sandığı. Yox, veriblər, nə bilim, içində elə də yaxşı şeylər yoxdur. Var amma sandıq. Var sandıq, ancaq içində elə şeylər yoxdur. Bu gəlin cevizləri mi, hə? Gətir bu, əməlli ceyiz. Bunu da gəlin gətirir. Hamısını gəlin gətirir. Asılqanı da gəlin gətirir. Hamısını gəlin gətirir. Hə, ütü stolu da var, ventilator da var, televizor da var, tostoran da var. Paltaryuyan maşını da gətirib, həyətdədir. Paltaryuyan maşını da gətirib. Sizin özünüzdə var idi paltaryuyan? Xeyr. Canımız rahatlayacaqdı paltaryuyan maşını. Bu isə yəqin. Xərçən kim verib? Gəlin gətirib? Yoxsa? Gəlin gətirib. Bunu da gətirib, onu da gətirib. Bir də kalidora sərmişik. Qab-qaşıq da gətirib. Hamısını. Bu, nə, hə, kəllə qətdi bu. Bizdə afar elər də qız evinə. Hə. Bunu siz almışsınız da, onda bu kəllə qəndi. Burada görsülərin şeylərin. Xonçaları. Burada o xonçaları zatlar, hamısı gözümüzə. O xonçalarda nə var, bax, o xonçalar. Birində kosmetikadır, deyəsən ikisində kosmetikadır, birində də nəsə var idi, meyvə zat var idi, elə gəldi, qaldı. O bayaq pəncərədən gördüm əşyalar, onlar da gəlinin idi. Gəlinin idi, hələ buradadır, bu pəncərənin ağzında. Bu pəncərədə də var. Bəs bura niyə yığmışsınız? Yer yox idi. Mətbəxtdə yer yoxdur. Bundan qabağa gəlmişəm, hər şeyi gətirmişəm. Hələ qızlara da vermişəm, hələ gələndə qalıb. Bunlar indi sizindir, gəlinindir. Gəlinim, mənim yoxdur, hamısı gəlinindir. Əvvəl sizin əşyaları istifadə eləyəcəklər, sonra xərəb olandan sonra bunlar, hə? Özü bilər. İşlədər də özü bilər, işlətməz də. Bu mən patnosu gətirib, zibil qutusu da gətirib, termos. Hə?
Her şey, bir tane şey. Milçək qıran da gətirib. Mən çırpacaqda yerləşdim. <ona. gülüyor> Yunçu bunu gətirməyib. Oxlu ozad. Oxlu gətirib. Han oğlu? Bu nədir, budur? Ha, bu da oxluğunu da gətirib. Birin qaynatasını vurmağa gətirib, yəqin ki, birin qaynanasını. Sandıq gətirib gəlin. Yox, kravat gətirib. Burada gördüm. Kravat nə? Hə, şey. Yəni bizdə sandıq bir qabaq verirdilər. İndi verən yoxdur. Ha, o da gəlinin saatıdır. Ana, o da ha, o gəlinin saatıdır. Onlar da gəlinindir. Şəkillər də gəlinindir, yoxsa? Yox, özünün. Bu da gəlin yorğan döşəkləridir, yoxsa sizindir? O gəlinindir, bunlar mənimdir. Əməlli gətirib ay yorğan döşək. Yo, gör nə qədərdir. 4 dəstə, bir dəstə mən vermişəm. Hansını siz vermisiniz? Daha bu. Bu yorğan, bu döşək, bu balış. Biraz fərqli olar da sizinki seçilərdir. Yəqin ki. Hamısı eynidir. Yox. Bizim döşəyimiz nüzü başqa, onlarkinin döşəyimiz başqa. Eyni rəngdir də. Qırmızı olsun da, hamısı. Bu da sandıqdır, hanı? Yox, sandığım. Sandıq gətirməyib, dedim kravat gətirib. Hə, bu çarpayını gətirib. Biz kravat. Onun içində nəsə şkaf kimidir, yoxdur? Yox, heç nə yoxdur. Bu da sizin sandıqdır. İçində deyirsə heç nə yoxdur. Heç nə yoxdur. Qızıldan zaddan. Yox, qızıl aparmışam da, nəyim var, hamısını aparmışam. Gəl. Biz qızıl. Bir dənə üzüyüm var, onu da saxlamışam. Hanı? Evə girəndə verərsiniz, hə? Hanı, evə girəndə verərsiniz. Özü də heç nə saxlamadınız? Niyə, niyə, niyə? Bunda gəlin. A bu köhnə qızıllardan da, hə? Hadi, sizə vermişlər o vaxt. Özünüzə, sənin həsrətində idim mən. Həməşə sən istəyirdin. Filmdə həməşə sənə baxıram. Çox sağ olun. Necəsiz? Yaxşıyam, sağ olun. Bu bacımın qaynanası. Bacınızın qaynanası. Bəli. Hə, nənə. Nə gətirmisiniz gəlinə, bəyə? Yaxına gəlin. Özünüzü gətirmir, kişi gəlin verəcək, mən yox. Hə. Sizdə də yoxdur qırqızıl köhnədən? Yox, mən salmayım, xoşum deyil. Varıcı da mı? Hə. Evdə yatır. Evdə, hə. Mən... Gəlinlər almayım? Gəlinlərimin hamısının varıdı. Hamısının? Hamısının varıdı, mən özüm sevmiyim. Hə, bu dedi sizə gəlinlikdə verilib. Hə, dənin o vaxtın qızılıdır, qalıb mən də gəlinmə vermişəm. Verəcək istələ. Hayır, balacadır, nəsə ona görə indi gətirmişəm parmağını taxacaq. Bu üç təpə nə deməkdir? Üç dənə təpə var bu kənddə? Nə bilim. Kənddə yaşamırsınız? Yox, mən başqa kənddən gəlin gəlmişəm. Hansı kənddə? Məmməd Rzalı kəndini. Qonşudur bu kəndə? Yox, uzaqdır. Və nəçər oldu bura gəldi? Xalam oğludur. Xalan oğluna sevdiniz bir-birinizi, yoxsa elə belə verdilər? Sevməsəydim, oradan bura gələrdim, 10 dənə kənd. Yəni, görsünüz ki, valideynlər deyir ki, yox. Siz bilərsiniz, nənə. O nə bilsin? Sultan nənə bilməz. Xalam oğludur. Qoşuldunuz, qaçdınız, gəldiniz? Yox, düz dizət gəlmişəm. Toy elədilər. Toy elədilər. Toyla gəldiniz. Bəli. Maşınla yoxsa araba ilə? Maşınla. Maşınla. O vaxt 07 idi də. Ha, 07 ilə gəlmişəm. 07 ilə gəldim. Bəli. Və sonra soruşmadınız, bu üç təpə nə deməkdir? Üç dənə təpə var bu kənddə. Bu kənddə üç dənə təpə var, hə? Sən bilərsən, operator qardaş. Bilmirəm. Bilmirsən? Mən özüm eşitdiyimə görə, deməli, Məmi təpəsi, Su təpəsi, Gürcə təpəsi. Bu üç təpəni Çar Rusiyası zamanı, deməli, Çarın nümayəndəsi atı minib, çapıb. Deməli, üç istiqamətə çapıb, harada at yoruldu, o torpaq sizindir, deyil. Onda üç təpə kəndidir. Bəli, bəli, üç təpə kəndi. Və mən yaşlılarda belə eşitmişəm ki, üç təpə kənd, məhz üç təpə sözü oradan qalıb. Hə. Bu da gəlinindir, də? Hə, onlar hamısı gəlinindir. Soba da gətirib. Ha, hər şey. Nə, soba da gətirib. Ət çəkən maşın gətirib. Hər şey, hər qazanlar var. Hər şey gətirib. Hə. Bir-birimiz, bir canın içində. Xoşbəxt olsun sevənlər. Bizdə. Nəvədir? Ha, nəvəmdir. 6 dənə nəvəm var. Böyük qızımın 3 dənə oğlu var. Ondan kiçik qızımın 2 dənə. Lap balaca qızımın bir dənə oğlu var. Bu lap kiçiyidir. Yox, ortancıl qızımın kiçiyi oğlu. Allah saxlasın. Sağ ol. Böyük nəvəm də budur. Bunun üçün də nədir? Bu nə böyük nəvənizdir? Ha. Bu sizin lap böyük nəvəniz. Gəl bura qaqaş. Adın nədir? Sənan. Sənan? Ha, Sənan. Neçə yaşın var? Bilmirəm. Bilmirsən?
Məktəbə getmirsən? Gələn gedəcəm. 6 yaşın var da, gələn də 7 yaşın olacaq, məktəbə gedəcəksən. Şeir bilirsən? Yox. Heç nə öyrətməyiblər sənə? Nə bilirsən bəs? Dünən bağçaya getməyəm ki. Nağıl bilirəm. Nağıl bilirsən? Hə, nə tərsən? Xoş gəlirsən, subayları sizin olsun. Allah xoşbəxt eləsin, gözləri dolsun olsunlar. Günü gün olsun, nə bilim, gələnlər bu vaxtda nəvə nəticə görsünlər. Xoş gəlirsiniz. İnşallah. Qardaşın adı nədir? Nurlan bəy. Nurlan zəhm vurmuşdu bizə. Efirdə gördüyünüz nömrələrə Nurlan da zəhm vurmuşdu. Kim öz xeyir işini, nişan toyu, qız toyu, oğlan toyunu bizim efirdə görmək istəyirsinizsə, siz də bu nömrələrlə əlaqə saxlaya bilərsiniz. Nəzərinizə çatdırım ki, əziz tamaşaçılarımız, verilişimizin çəkilişləri pulsuzdur, təmənnasızdır. Düz də deyirsiniz. Ata bala seçilmirsiniz heç, maşallah. Nə tərsiz, seçilmiş. Elə belə də yaxşısınız, gəlin. Toy günü dəyişərsiniz, toy vaxtı. Xoş gəlibsiniz, çox sağ olun. Yaxşı yoxmuş, siz də yaxşı olasınız. Adınız nədir axı? Fikrət. Deməli, bir-birinizə çox oxşuyursunuz. Belə yan-yana duranda heç seçmək olmaz ki, siz ata bala. Da, oğul atı oxşamalıdır, da. Həsən bəy. Çox sağ olun. Adın nədir? Nurlan. Nurlan, neçə yaşın var Nurlan? 20 işin içindəyəm. Buyursan, işləyirsən. İşləyirəm. Arda. Mebil salonunda. Burada elə, bu üç təpədə. Cəllabad, Rahanın özündə. Gəlin adı nədir? Dürdanə. Dürdanə. Dürdanə nətər oldu biz? Elə əvvəl gündən, nə bilim, beyin qavrandan bir-birimizi istəmişik. Üç ildən nişanlıyıq, bu üçüncü ild. Elə yaşında problem olduğunu ona görə izləmişik. Artıq hazırsan, giyinmişsən, nəyə gözdürsən? Gəlinin salonundan evlərinə gəlinmək biz gedəcəyik. Ümumiyyətlə, bu kənd əvvəl burada malakanlar yaşayırlar. Yəni, inqilabdan əvvəl Üçtəpə kəndi dərənin obüs tayında olub. Yəni, Rusya olub bunun adı, Trigorevka olub. Sadəcə tərcümə ediblər, Rusiyanın tərcümə Üçtəpə deməkdir. İndi sizin bu efirinizdən bir su istifadə eləmək istəyirəm. Mənim əkiz nəvələrim var. Ləşbətəndə yaşayır. Yox, qızlardır Zəhra, Zeynəb. Ləşbətəndə yaşayır, evlərində bugün onların 3 yaşı olur. Yəni, xaiş elmələ, bu geçsin, mən o nəvələrim bağrıma basıb, öpürəm zəhrini, onlar mənim həyatımdır. Evə iki dənə nəvəniz var? Yox, 4 dənə nəvəm var. Həz yəməyəyəyəy dolan gəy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 ə
gez qurbətdə yaşa olunca elə yey vətənində dilə halay. Kənddə nədir, toylarda oxuyan müğənni sizsiz, hə? Yoxsa bugün elə-belə gəlmişsiniz? Məqsədə yox, hanım. Yeriniz də rahatdır, belə baxıram, görəm. Lab yaxşı, sizi də dəvət edirik. Hə, mən bu kənddə doğulmuşam, orta məktəb burada tutarmışam. Bura mənim doğulduğum kənddir. Bu kənddə toylara giyirsiniz? Əlbəttə ki. Yalabadın ümumiyyətlə bütün kəndlərinə giyirsiniz? Əlbəttə ki. Yanımdakılar kimdir? Yanımdakılar da musiqiçi yoldaşları. Hansı musiqi alətində ifa edirsiniz? Deməli, nə işləyirəm, Cəbəl müəlliməsini sabah Bəli, bəli, Cəbəl müəllimə işləyirəm. Çox vaxt elə pastan demək olar ki, sincadır ifa edirsəm, anarım əllim. Mən də müəllimin nağara salanıyam. Nağara, hələ burada yoxdur, nağara gəlinə gedəndə inşallah. Yaşacaq. Buyurun. Mən də saxsafon zurna klarnet ifadçıyam. Nəfəs alın. Mən də elə elektron udarnikdir, bir də qoşun ağara. Bağdan elektron udarnik. Bəli, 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 var. Çatlasın olacaq. Olar inşallah. İnşallah orada görüşərik.